Nazirlər Kabinetinin qərarına əsasən Kəlbəcər şəhərinin 2040-cı ilədək inkişafına dair baş planı təsdiq edilib. Baş plan İsveçrənin SAP Partners şirkətinin və Bakı Dövlət Layihə İnstitutunun təcrübəli mütəxəssisləri tərəfindən hazırlanıb. Kəlbəcərdə də 15 dəqiqəlik şəhər prinsipi tətbiq edilir. Bu da yaşayış məntəqəsinin istənilən nöqtəsindən zəruri olan sosial infrastruktur obyektlərinə əl çatanlığı, piyada əl çatanlığını o cümlədən təmin edir. Bundan əlavə şəhərdə daha müasir nəqliyyat infrastrukturunun yaradılması həlləri də baş planda nəzərdə tutulub. Şəhərin əsas baş küçəsində elektriklə işləyən nəqliyyat vasitələrindən bu tramvay da ola bilər və yaxud elektrikli avtobuslar da ola bilər. Onların istifadə olunması nəzərdə tutulur. Şəhərdə həmçinin 4 məktəb, 4 uşaq bağçası, xəstəxana, reabilitasiya mərkəzi, İşğal və Zəfər muzeyləri, idman meydançasının tikintisi planlaşdırılır. Əsas diqqəti cəlb edən məsələlərdən biri ondan ibarətdir ki, yaşıllığa çox böyük önəm verilmişdir. Digər rayon və şəhərlərimizdə yaşıllıq adam başına düşən 7-13 kvadrat metr nəzərdə tutulursa, Kəlbəcər şəhərində bu yaşıllıq adam başına 33 kvadrat metr nəzərdə tutulmuşdur. Bu doğrudan da önəmli məsələlərdən biridir. Milli Məclisin deputatı Aqil Məmmədov Kəlbəcərin baş planının bundan əvvəl, yəni 1969-cu ildə hazırlanan layihədən 2 dəfə böyük olduğunu deyir. 1969-cu ildə axırıncı Kəlbəcər şəhərinin layihəsi hazırlanarkən 130 hektar ərazi nəzərdə tutulmuşdur və 7500 əhalinin yaşaması nəzərdə tutan bir şəhər layihəsi hazırlanmışdır. Amma indiki nəzərdə tutulmuş layihəmiz çox genişdir. 2 dəfədən artıq nəzərdə tutulmuş bir layihədir. Yəni, ərazi baxımından götürsək 290 hektar ərazi nəzərdə tutulmuşdur və 17000 əhalinin yaşaması nəzərdə tutulan bir şəhərin baş planı təsdiqlənmişdir. Qeyd edək ki, baş plan Kəlbəcər şəhərinin mövcud məskunlaşma ərazisi və yaxınlığındakı Boyaqlı kəndini əhatə edir.